Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Aynur Dadaşova həmkarı Niyəm Salami ilə ailə qurmağa hazırlaşması barədə yazılan yazılara münasibətini bildirib. Big Az bildirir ki, Lent Az'a açıqlama veren ifaçı bildirib ki, yazılanlar həqiqəti əks etdirmir, Niyəm mənim dostumdur. Ümumiyyətlə, mən ailə qurmaq barədə düşünmürəm. Özüm boyda oğlum var. İndi mənim ərə gedən vaxtım yox, qaynan olan vaxtımdır. Qeyd edək ki, Niyəm Salami magazin verilişlərinin birində açıqlamasında bildirmişdi ki, Aynur Dadaşova evlənmək niyyətindədir.